Artmaz. Allah'u acımez. Allah'u. Ekber. Sübhanallah. Ben Rabbiyen. Ela bende. Allah'u acımez. Allah'u acımez. Burada kalın. Müdafiyeye geçin. Yıldız Mayor. Məruzə eləyirəm. Kəşfiyyat bu evdə yaxşı təlim keçmiş. 10-15 döyüşü aşkar eləyib. Bizim itkilərimiz. Bir zabit. 15 əskər. 3 hərbi texnika. Ermənilərdənsə 20 döyüşü. Tez ştaba xəbər ver ki, sadəcə bizdən 2, yox, 3 dəfə çox olan yerli dəstələrlə üzləşmişik. Oldu, onların əksəriyyəti Türkiyədən olan peşəkar muzdulardır. Türkiyədən? Bəli, türklər. Tez bu daxmanı mühasirəyə alın. Bir it də canını qutara bilməsin. Siz getməyin. Erməni könüllülərini göndərin. Ermənilər bu kəndi yaxşı tanıyır. Yerinə yetirin. Oldu. Niyə məhz ermənilər? Mənim cəmi 9 döyüşüm qalıb. Bu da kifayətdir. Onda mən də onlarla gedirəm. Məsləhət görmürəm, Suren Qurgenoviç. Döyüş təcrübəmə inanın. Orada peşəkarlardır. Necə deyərlər? Başın girmədiyi yerə dalını soxma. Mən sizə kimin peşəkar olduğunu göstərərəm. Bu sarı qulaqlara kim olduğumuzu göstərmək vaxtıdır. Cəld olun. Oğraşlar, arxımıza keçdilər. Magazinləri dəyişirlər. Tez olun, qabağa keçin. 15 saniyə vaxtımız var.
göbertim ona sıra şerefi. Təslim olun. Müqavimətin xeyri yoxdur. İndi evi granatomet və minomiyotlarla göyə sovuracaq. Təslim olanları öldürməməyə zəmanət veririk. Fikirləşmək üçün 5 dəqiqə vaxt verirəm. Vaxt getdi. Amma səsə çıxmasın, yaxşı? Mən qayıdacaq. Qayıdacaq, gözlə. Sen qayıt, sen! Orada neçə nəfər qalıb? Tez ol, dillən. Tez ol. Mən tək idim. Yalan deyirsən, alçaq. Dayanın. O bizimkilərin axırına çıxıb. İstəyirsiniz belə asanlıqla ölsün? Yox. Diz çök, alçaq. Siz ayak sat öpmeyi seviyorsunuz. Öp seni değilim Türk küçüğü. Öp. Öp. Öp seni değilim. Öp. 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 Öp seni değilim. Öp.
İnanmıram ki, bütöv bir tağıma qarşı onlar cəmi 3 nəfər vuruşub. Növbəti əmrinizi gözləyirik. Meyitlərimizi yığın. Qalanlar dislokasiya yerinə qayıtsın. İzimiz də qalmasın. Biz burada olmamışıq. Aydındır. İcrası barədə məruzə eləyəcəm. Bunların canı nədəndi? Bunların canı nədəndi? Gedək. Belə artilleri ateşinden sonra Azərbaycanlılar kəndə girəcək. Allah.
cennete dönse. Yattan ey çıkmaz kara bal, de dur gel ay derdin alım, ay derdin alım, ay derdin alım. Masa bırakalı çekerdiniz. Neden? Azer Bey, ne getirmişsiniz? Başlayın ola. Gene bir özelinde sen eyle. Düşmanın kabağında ateşten
Hara gedirik kardeş? Zahmet olmasa bak, buyur bana. Bakın. Orada benim karşımda bir şey. Ya sen yerli değilsen kardeş ha? Başlı gelmez yok. Yok, burası orada tanışmamış yaşayabilmez. Otel olarak söküp dağıdımlar. Azda klient diye sür derya başarım da sürür derya. Bunun adı marketi. Biz bütün köhne binaları dağıdırız. Her şey tez olmaz. Görsen gövdelenler çiriyor hala. Ne çiriyorsunuz? Evet, gövdelenler de. Niye bas kuruyor? Estağfurullah. Ha, görmüşsün bu şey Amerika olmuşu. Niye bu? Her şey. Hündür binalar, fontanlar, filminin maşınlar. Ha? Bu bir için en zırdır mıdır jiguliye bakmıyor. Bunlar suçkan buçka suluyor. Bak hala. Villalara bak. Canlara bak. Görsen. Karos şehir olup hayat rejesi. Ha? Ne olur dediniz? Hala hengame, fışkırı. Yani Bombay de Sufi. Biz bütün bunların hamısını karşılarsın eliyle ki. O görsünler ki bizim adrorimatlar olar içinden eskiydi. Bir de koyduklar görsünler. Akıllıktan beri partlasınlar ya. Belki adam olup torpağlarımızı kaytardılar. Burası Bombay. Yok, buralar marşırttan uzak yerlerdi. Cungli, cungli. Buraya yine böyle adı vatandaşlar sunuyor. Hele interest adı mı şey seni? Ağır değiştiysen. Her şey. Aa, maşallah, maşallah. Çekil bizi sınava, 20% yer üstünde yoktur ümit sabaha. Namaz kaza, oruç batıl, her şey yetmir daha. Babet göydelenler tikir, yakın olsunlar daha. Ha. Soruştuğun yeri bak burası. Biz de bakalım. Ben. Ünvanda yazılan ev budur. Yakından parası kalır. Neyle? Ben hele burada düşüyorum. Bir de öyle. Birincisi sen hele maşına minenden ben veririm sana. Onun adı experience. İkincisi Akerim herbisilerden pul almadı. Onun da adı İmiş. Sağ ol. Git kardeş Allah çömeğe. Allah razı olsun. Sağ ol. Ürəyim partladı axı. Bəli, mənim adım Azərdir, bəs siz kimsiniz? Necə? Mənim də Həsən. Tanımadın məni? Burada da belə yazılıb. Həsən Abdullayev. Sənin adın mənim cib kitabçamda var, amma
Huşum özümdə deyil, yaxşı xatırlaya bilmirəm. Heçini başa düşürəm. Axı biz... Biz elə bilirdik, sən Qarabağda həlak olmasan. Amma nə qədər axtardıq, tapa bilmədik. Nə ölülərin, nə də dirilərin arasında. Mən komada yatırdım burada, şəhər xəstəxanasında. Komada? Deməli, bizimkilər səni kənddən çıxara biliblər. Bu vaxta qədər nə ölü olmasa, nə də diri. Ona görə biz səni tapa bilməmişik. Şükür Allahın məsləhətinə. Axı ki, yenə bir yerdəyik. Gəl. Bircə partlayış yadımdadır. Güclü partlayış idi. Başqa heç nə xatırlaya bilmirəm. Dayan. Müharibə hələ davam edir. Nə müharibə? Gəl. Hər səhər davam edir, sabahınız xeyirli olsun, əziz dinləyicilər. Ayın Əskəndə, siz Valid və Aytənlə və təbrik edirik, əziz dinləyicilər. Bəli, bugündən etibarən Qarabağlılar pensiyası 30 manat olur. Gəl içəri, olur ki, ayaqlarını sevim. Xüsusilə də hədəf Qarabağlı müharibəsinin veteranları üçün qapını da bağlı. Qapasında yaddaş filminin soundtrack-ı. Eyni adın soundtrack-ı. Nədir bu, sən keçəklər? Bağışlar, səhərə kimi işləmişəm, başım işləmir. Bunları qoyum bura. Bravo. Yəni, doğrudan sən heç nə xatırlamırsan. Əfqanistan döyüşlərini, tələbəliyilləri. Əfqanistanda 2 il can qoymuşuq. Elə oradan axırıncı çıxan da biz olur. Kabul, Qəndahar, kəsilmiş başlar. Hə? Bəs, Əfqanistan nəsə oradan? İnsta təzə girmişdik. Qarabağ məsələsi başladı. Sən hüquqda oxuydun, mən də azidə. İnstitu yanıçı qoyub getdim. Qarabağa? Hə. Bura bax, Hüseyincinin kəndi yadındadır. O, ermənilərlə Ruslar hücum edən gün. Belə onların qabağını alamız, dördümüz oldu. Əlin necə yadındadır? Bizim Zülfü qarımız. Hardin hosta. Fərqləndiyimizə görə hamımıza görev vermək istəyirlər. Amma... Həsən. Sən elə... Burada yaşayırsan. Hə. Bax, gör, bu igidi tanıyırsan. Bu kim mənəm? Əfqanistanda. Bu da sənsən. Hı-hı. Bunlar da tanışacağız. Əlbəttə tanıyırsan. Bu Hüseyin. Biz həmişə klipova getirdik. Hüseyin. Hüseyin. Bax, bu Əlidir. Zülfü Əlidir. Yadıma düşdü. Yadıma düşdü. Onlar aradılar. Yaxşı, tarixmə. İkisi də başladı. Buradadır. Sən görsələr, şokat keçəklər. Dirici onların sifətini görsəydim. Buna bak. Deyilin, bəlkə gedə indi Hüseyinə baş çəkəyik. Aha. Maralıyam.
Mən bu dağına gülüm, mən bu dağına gülüm, maralıyam. Azə? Hüseyin. Azər. Yəni bu, bu doğrudan sənsən? Özü dişi var. Azər Məmmədov. Birbaşa o dünyadan təşrif buyurub. Bəs bu vaxta qədər ağlayın. Biz səni çox axtardıq. Heç bizimkilər arasında tapa bilmədik. İnanmazsan, o bütün bu illəri komada yatır. Özü də burada şəhər xəstəxanasında. Bura bax, çox dayanacaq burada. Bəlkə içəri keçək, palatqaya. Həbətdə. Gəz Azər, gəz əyləş. Sən Bahar. Gecə hissənin bütün tanklarıyla hücuma keçdi. Ayrılıb gördük, kəndi basıb keçmişik. Öf bədüs, halaldır. Maşallah yaddaşı yaxşıdır ya. Deyirəm, bizim bəzi məmurları da bir iki günlük koma hesalasan, bəlkə vətən, xalq yadlarına düşər. Deyirəm, yaxşı döyüşə-döyüşə gedirdik. Müharibə qutarmasaydı indi çıtaya gəlib çıxmışdıq. Buyur. Tanıdın? Arzu. Mən bu qızın müsbət tanıyım. Adı Arzu. Elədir ki, var. Mənim bacım da Arzu. Deyirəm, bəlkə yavaş-yavaş yeməyə başlayaq. Yoxsa mən qovmaya düşəcəm acından. İllər keçib. Elə şeylər var ki, yadıma salıram, amma elə şeylər var. Çox çalışıram, bir şey alınır. Mənə bir, ürəyini sıxma. Hər şey yavaş-yavaş öz yerinə gəlib tutacaq. Hüseyin. Sən elə bu çadırda yaşayırsan. Ye, ye. Belə şeylər müharibədə tapa bilmirdi ya. Sprot, masli, düz dedin. Bunu qardaş qardaşa vermir ha. Karoşi bu ilə Karolevski yiyib içmək, hə? Axı, sən niyə belə yaşayırsan? Bilirsən, Azər. Yanında tutsa, mən qara bağlayam. Bizimkilər sanatoriyalarda, tələbə yataqxanalarında məskunlaşırlar. Mən isə onlarla bir yerdə yaşaya bilmirəm. Utanıram. Utanıram ki, qoruya bilmədim evimi. Valideynlərimi. Ümid dərsə məni. Assalamu alaikum. Allah razı versin. Allah razı olsun. Elini görmemişsin. İndice buradaydı. Yardım namaz bulmağa gelir. İçeride mescide. O hemşe almadan onlara gelir. Thank you.
Ay yazık. İlahi rabitanın olduğu yerde mobil telefonu neymişsin? Evet, çalışıyorum ki söndürüm. Ben seni kimi beşer insan bu ilahi yerde neyinir? Sağ ol. Gelmişim, Allah'a şükür edeyim şey, arzumuz için oldu. Yoksa Ermenilerle muharebe başlayır. Yok, tesevvür edeyim ki ondan da şat haberdi. Şükürler olsun Allah'ım. İnşallah yakşı olur. Yakşı tez eleyim, dakım gelecek bir yerin oğlu. Azer tapını. Necə yəni Azer tapı? Səhər həyətə əl üzü yumağa çıxmışdı. Gördüm durub həyətdə. Səs verdim. Çağırdım, ay verdim. Amma məni tanımadı. Bəs bu neçə illərdə biz onu niyə tapa bilmirdik? Nə dirilərin içində idi, nə də ölülərin? Şəhər xəstəxanasında komada yatırmış. Mənim hər şey yadıma düşüb. Arzu mənim nişanlım idi. Sənin bacın Arzu mənim nişanlım idi. Ermənilərlə ruslar kənddə soxulanda onu yaraladılar. Haradadır o? O səni çox gözlədi Azər. Sən o çox su gətirməyə gedəndə yaxşı gizlətmişdilər. Bəs indi haradadır? Burada. Bakıda. Bir ilahi içinde. Azer. Azer. Gözümle görmeseydim inanmazdım. Elə bildin mənə nə zarafat edir? Evin tikilsin. 1 metr 70 santimetr zarafat olan. Allah'a cür getməsin. Heç bilmədim namazımı necə qıldım. Bir komada olmasın, ha? Yəqin elə ona görə tapa bilmirlər heç bir yerdə. Hüseyin, daha yuxudan durmuşkən bir çay dəmli içək. Əlimizin altında olandan zaftıq edeyim. İçək də nə deyirəmiş? Çay içməkdən qarnımız baltalı yan maşına dönəcək. Durun. Hara? Mən çayı bayırda xop deyirəm. Getdik. Allah köməyin olsun. Əjdaha deyək, əjdaha. Varam da belə sənətkara, buna bax. Havadan elektrik yarattı. Lezvadan da ki, çaydan. Əcdahasın da, əcdaha. Bilirsən sən yerini aradı. Sən gərək baş nazir olaydı. Valla. Onda millət gün görər deyə. Nəyi mənlə gizləmişsiniz? Uşaqlar, mən başa düşürüm. Mən uşaq deyiləm. Arzu ailə həyatı qura bilər. Mən buna yalnız sevinə bilərəm. Mən sadəcə onu görüb salamlaşmaq istəyirəm. Nahaq danışma. Arzu səndən başqa heç kim istəmir. Ailə zat da qurmuyor. Təkdir. Bəs onda... Əvvəl axıqansız da bu. Azər. Gəl sənə belə bir şərt kəsək. Biz sənə Arzu dünyanın aparırıq. Amma bir şərtimiz var. Nə şərt deyilə? Çox ciddi şərt. Söz ver ki, Arzunu görəcəksin, amma onu yaxınlaşmayacaqsın. Necə yəni? Ona yaxınlaşmayacaqsın. Bilsən, Azər, bu biraz qəliz məsələ olur. Sən də hələ buna hazır deyilsən. Yox. Yox, əsələ. Mən belə fikirləşmirəm.
Onsuz da geç tez boğulmalıydı ha? Bir gün tez bir gün geç, ne fark olacak? Eğer beni çok istiyorsa gede yakınlaşsın öz arzusuna. Biz de bir kırakta durup gözleyelim. Onda ele indi gede yarsınlar. Ne danışıyorsun? Baba da ziyafet yazmışsın. Biz bu nece olsun? Ben her şeye razıyım. Her şeye. Dedikleriniz her bir şeye razıyım. Belki yerinde her şey aydın oldu. Salam ay kızım. Salam Nərgiz xala. Bugün nə tez gəlmisən? Ay bala cavansan. Sən gününü burada keçirməməlisən. Bugün elə psixi görmüşəm ki Nərgiz xala. Ondan sonra heç yata bilmədi. Elə bil möhkəm bir tufan qopur. Göyün rəngi tamam dəyişir. Adamlar da maşınlarla gelinler bura. Buradaki baştaşlarına torpaqları yerinden çıkarıp aparırlar. Özlerine ev dikirler. Kefene bürünmüş şehitlerse özlerini torpaqlarını koruyabilmirler. Ele bu zaman yağış yağmağa başlayır. Yuhudu da, yuhuda her şey tersine olur. Değiller yuhuda kan görmek, yakınlardan haber demeli. Salam Arzu. Allah rahmet eylesin. Ahır gəmin olsun. Arzu, mən səni başa düşürəm. Dostlarım da məni yaxşı tanımadılar. Mən Azərəm. Arzu. Tanımadın məni. Mənəm Azər, sənin nişanlın Azər. Arzu. Niye benimle danışmak istemiyorsun? Ne baş verir Arzu? Ne başlayacak? Niye böyle oldu?